Salam aleyküm güzel insanlar. Deməli size bir tane video çekeceğim. İnşallah bu videonu YouTube kanalıma koyacağım. Orada bakın videoya bu veya kanalıma abone olup mənə dəstək olun. Deməli bu video ne hakkındadır? Göyərçinlərdə quruma, yem yemir, su çox içir. Deməli quruyur, quş qeyib qıraqda ölür. Ona aiddir. Sınaqdan keçirmişəm. Çox gözəl effekt verir. Və məsləhət görürəm ki, bunu işlədin. İnsan aptekində olan dərmandır bu. Qarın ağrısı, yəni qarnı getməyə qarşıdır. Quşun qarnı pozulur. Deməli sizə o video xəstəlik barəsində danışım. Quşun deməli quşda quruma verir. Peyindən keçir o. Hər quşa keçir. Yolxucu xəstəlikdir bu xəstəlik. Çalışın bu xəstəlik olan zaman quşlarınızı yemi, buğda verməyin. Qardalı verin, düyü verin, semiçka verin. Yani buğdanı yığışırın qabağına. Bir də patron yem verin. İmişliyə verseniz daha məsləhətlidir. Yəni o quşun quruma, qarnı getməyini sağaldır. Yəni videonu axıra kimi izləyin ki, başa düşün burada nə rol oynayırıq bu dərman. Quşlarda quruyur, taxtaya dönür, su kimi olur, dəndiyi, su olur, ancaq yem yemir, quruya ölür. Qarnı getdiyi üçün quşun qızdırma verir quşda. Həmin xəstəlik. Deməli bu imiyodiyum kimi bir şeydir. Qarnın getməsinə qarşı olan dərmandır. Bu insan aptekindədir. Bu baytarda olan dərmandır. Bunu işlətmə qaydasını sizə izah edirəm. Qarışdırma qaydasında bunu izah edəcəm. Bu tozdur. Deməli bu dərmanı hansı quşunuzda quruma gedir? 3 dənəsini ucuz da bir şeydir. Bahalı bir şey deyil. 1 manat deyil. 3 dənəsini bir gün verirsiniz, hansı quşunuzu quruma gedir. Bir gün verirsiniz, bir gün 3 dənə verirsiniz. Sabahsı gün 2 dənə verirsiniz. Daha sabahsı gün 2 dənə verirsiniz bu dərmandan bir quşa. Verirsiniz, quşun qarnı düzəlir. Amma bu suyu içirtmək şərti ilə. Deməli bu farmazin tozudur. Farmazin tozudur. Farmazin tozunu qəşəng qarışdırırsınız. Qarışdırma qaydasını deyəcəm. 3 manatlıq farmazin tozu alırsınız. Yoxdursa problem deyil. O da mənlə əlaqə saxlayın. Gedərəm, alaram, göndərərəm. Avtobusdan götürərsiniz və həmin dərmanları. Deməli bu farmazin tozunu 10 litr suda qarışdırın. 3 manatlıq alını deyəcək sizə 20 litr suda qarışdırın. Dərman dozası güclüdür. 20 litr. Siz qarışdırırsınız artıq 15 litr suda qarışdırın. Mən 15 litr suya qarışdıracağım indi bunu. 15 litr suda qarışdırın. Hər gün quşlara eyni vaxtda 1 litr suda qoyun qabağına içsin. Başqa su qəti qoymayın. Ancaq bunu içməlidir. İndi getdim bu su dərmanı qarışdırmağa. Bu dərman çox güclü dərmandır. Yəni məsləhətli dərmandır. Görürsünüz bu da yaşıldır. Bax kapsüllərdir. Yəni hədsiz güclüdür. 3 dənə verin 2 gün. Bir gün 3 dənə, sabahsı gün 2 dənə, daha birisini 2 dənə verin. Görəsiniz də effektini ondan sonra. Ondan sonra mənə çox sağ ol deyirsiniz. Bu qurumanın qarşısını alır. Deməli bu dərmanı apardıq. Dərmanı hazırlamağa. Deməli baxın açdım. Göstərəcəm sizə nə rəng tozdur. Bunun 100 milimlik olan da var, 50 milimlik olan da var. 100 olan daha yaxşı effekt verir. Baxın görürsünüz tozu. Tökürsünüz bunun içinə belə qolturunuza. Təmiz tökdünüz. Ondan sonra mən belə bölürəm 2 litrlik qabda su qabı baxın. Görürsünüz 2 litr yazdım üstünə. 2 litrlik belə. Bu bir. Amma yaxşı qarışdırmaq lazım. Hər 5 dəqiqə qarışdırmaq lazım. Dərman. Dərmanın iyi də var ama. Oldu 4 litr. Görsün köpüklerini yavaş. On iki, 14
14 litre bəs. Burada qırıq var. Su bırakacak buradan. Yani ben gördüğünüz kimi 14 litre bəsdir buna. Şimdi bunu karıştıracağım. Şimdi sonra karıştırsın bunu böyle bir şey. Redranın içine fikir vermeyin çünkü redran rastvor olubdu vaxtıyken. Yani rastvor karıştırılıp da ona göre kuruyup kalıbdı. Yani rastvor nerede bilirsiniz de yemiş. Bilmeyenlere göre değil. Böyle karıştırın yavaş karıştırın ki koy dərman tam dolasın. Bunu sonra hazırlayandan sonra qəşəng kölgə, sərin yerə, gün dəyməsi yerə qoyursunuz. Hər gün buradan götürüb içişlərirsiniz. Mən bunu suyu belə sıqlada qoyuram. Hər gündəlik quşlar nə qədər su içir, o qədər çıxıb götürürəm, içirirəm quşlara. Çalışıb 10 gün içitmək lazım bunu. 10 gün içirin ki, bütün quşlarınızda olan, canında olan xəstəliyin hamısını götürsün. Çok güzel efekt verir bu. Kuşlarınız cin kimi olasın inşallah. Yumurtamayan kuşlarınız varsa yumurtlayacaktır. Yani göreceksiniz efektini. Şimdi bunu hazırlayıp şimdi birazdan içireceğim kuşlara görərsiniz. Kuşlarım bu dəqiqə səhərdən susuzdular. Su verməmişəm. İçireceğim. Bu kadar bəsdir mənə. Arkadaşlar suyu da koyduk kabaklarına. Bakın suya necə gəlir kuşlar indi. Su içmirlər, səhərdən yanırlar. Sına yanırlar. Bunlara bak. Toyuqlar da gecə yeyir kuşlarla beraber. Suya necə gəldilər bak indi. Bu quşda bir balaca nasazlıq var. Həmin dərmanı vermişəm. Hələ dün Allah pis vəziyyətdəydi. Bu gün dirçəlib. İndi də su içməyə gəlir. Səhərdən su içməyibdi. Dərmanlı su vermişəm indi. Dərmanım qurtarmışdı. Bu gün almışam. Vermişəm həmin dərmanı. Bax. Dərman çəvəzi başını da qaldıracaq. Quşlar bəs tamamlıdır dərman. Amma yaxşı dərmandır. Çox gözəl effekt verir. İnşallah verərsiniz bu dərmanı, effektini görərsiniz. Sizdən xahişim kanala abunə olub mənə dəstək olun. Gördüyünüz kimi quşlarım da cin kimidir maşallah. Hamısı söz yoxdur quşlara. Bir dənə bu quşda biraz nasazlıq yaranıb, o da cücəzat giribdi ora. Orada yem verəndə istər-istəməz cücənin peynindən keçirir də quşa. Başqa hiçbir şey problem olmasa, o da ciddi bir şey deyil. İnşallah bu günlərə top kimi şəklini atacağım sizə videosunu. 2 günə, 3 günə. Teşekkür ederim. Allah razı olsun. Destek olun herkesin. Cüceler imkan vermeyəsiz. Bunlar atmayana cüceleri rahat yesin kuşlar.